Dildə onun adı səslənəndə göz önündə işıq mücəssəmsəsi, mələkə xoş rəftar, elin fədaisi olan qadın çöhrəsi canlanır. Həkim kimi zərif əlləri ilə həyat işığına kör qalan insanlara nur bəxş edən Zərifə xanım Əliyeva. Onun görkəmi, qalın saçları, sifətinin göbsvari cizgisi, açıq alnı, insanın qəlbini riqqətə gətirən qara gözləri heyranlıq doğurur. Bu gün görkəmli oftalmoloq, Azərbaycan SSR-nin əməkdar elm xadimi, tibb elmləri doktoru Professorun ömür tarixinin 98-ci ilidir. Azərbaycan tibb elminin və səhiyyəsinin inkişafında müstəsna rolu olan bu şəxsin zərifəlləri güclü liderlərin həm də dayağı olub. Çünki Zərifə Əliyeva siyasi və dövlət xadimi, müstəqil Azərbaycan dövlətinin qurucusu, ulu öndər Heydər Əliyevin vəfalı ömür gün yoldaşı, prezident və müzəffər Azərbaycan ordusunun ali başkomandanı İlham Əliyevin anasıdır. Zərfəliyeva 1923-cü ilin 28 aprelində Naxtəvanın Şəрур rayonunun Şahdaxtı kəndində görkəmli alim, elm adamı, dövlət xadimi Əzizəliyevin ailəsində doğulub. Atasına olan sevgisi onun sənət seçiminə müəyyən edən əsas aspektlərdəndir. O Azərbaycan tibbünün ustunda, sonra isə Moskvada təhsil alıb. Maliariya və traxomiyağa qarşı fədakarlıqla mübarizə aparan atasının yolunu uğurla davam etdirib. Zarifaliyeva bütün ömrünü oftalmologiya elminin öyrənilməsinə həsr edib və bu sahədə böyük uğurlar imza atıb. O, oftalmologiyanın müasir problemlərinə dair bir çox sanballı tədqiqatların, 12 monoqrafiya, dərslik və dərslə vəsaitinin, 150-yə yaxın elmi işin, bir ixtira və 12 səmərələşdirici təklifin müəllifidir. Yüksək elmi nailiyyətlərinə görə 1981-ci ildə SSRİ Tibb Elmlər Akademiyasının Averba adına mükafatına layiq görülüb. Necibli və mənəvi paşlıq timsalı olan Zərfəliyeva çox yaşamadı. Dünyaya gəldiyi ay elə onun dünyadan köçdüyü ay olur. 1985-ci il aprelin 15-də Moskvada vəfat edən Zərfəliyevanın cənazəsi 1994-cü ildə doğma Bakıya gətirilib və Fəxri Xiyabanda atasının yanında dəfn olub. Onun işıqlı obrazı, yüksək vətənpərvərlik və humanizm irəlimizi kimi həmişə bizimlə qalacaq. Parlax xatirəsi isə daim anılacaq.